Ukraynada vəziyyət gərgin olaraq qalır. Ötən gecə ölkənin əksər regionlarına hava hücumları edilib. İtkilər var. Daha ətraflı Baku TV-nin Şərqi Avropa Bürosunun əməkdaşı Mübariz Aslanov məlumat verəcək. Buyurun, Mübariz, eşidirik sizi. Hər vaxtınız xeyirli olsun. Ötən gecənin ardınca bugün gündüz saatlarında da Ukraynanın cənub şərq və cənub şərq vilayətləri yenidən gərginlik yaşanıb orada. Belə ki, Xarkov vilayətinə, Xarkov şəhərinə gün ərzində ballistik raket hücumları davam edib. Nəticədə Zalochiv rayonunda bütün bir küçə ballistik raket hücumları nəticəsində demək olar ki, tamamilə dağılıb. 3 nəfərin həlak olduğu, 10-a qədər insanın yaralandığı bildirilir. Raket əsasən küçədə hərəkət edən avtomobillərin üzərinə düşdüyü deyilir. Odessa vilayətində, Odessa şəhərində də hücumlar davam edib. Ümumiyyətlə bu Xarkov və Odessa şəhərinə son 3 gündə 4-cü belə ballistik raket hücumudur. Odessa şəhərində endirilən zərbələr nəticəsində Ukrayna Ali Radasının parlamentinin Odessa şəhərindəki bürosu, ofisi tamamilə darmadağın olub. Ukrayna ombudsmanın verdiyi məlumata görə xoşbəxtlikdən həmən vaxtda ofisdə heç kim olmadığına görə insan tələfatı yoxdur. Lakin mülkülər arasında zərər çəkənlər var. Ümumiyyətlə, son 2 gündə Odessada ölənlərin sayı 7 nəfərə çatıb. Yaralanların sayı isə 50 nəfərə qədərdir. Ümumilikdə cənub və cənub-şərq istiqamətində vəziyyət gərgin olaraq davam edir. Donetsk və Zaporojye vilayəti istiqamətində müharibə müddətində ilk dəfə olaraq qarşı tərəf bu dəfə piyada qoşun növləri ilə kütləvi hücuma keçib, hücum təşkil ediblər. Onların qarşısı alınsa da hər iki tərəfdən xeyli itkilər var. Xeyli itkilərin olduğu bildirilir. Təkcə bir gündə Ukrayna ordusuna məxsus 200 yaralının bir nöqtədən təxliyə olunduğu qeyd olunur. Zaporojye vilayətinin Aryekova şəhəri ətrafında bir Azərbaycanlının, itkin düşən Azərbaycanlının meyidi tapılıb. Uzun müddət araşdırmadan sonra onun milliyyətçi Azərbaycanlı Şükür Əliyev olduğu bildirilir. İki evdə də vəziyyət gərgin olaraq davam edir. Ümumiyyətlə, son vaxtlar Ukraynanın şimal və şərq vilayətləri olan Kiyev, Çernigov və Suma vilayətində də vəziyyət gərgin olaraq davam edir. Kiyevdə diversiya hücumları təhlükəsi ilə bağlı dünən axşam saatlarından etibarən ciddi yoxlamalara başlayıblar.